Bugün Bərdə rayonunun 3 kəndinə təbii qaz verilib. Bu münasibətlə keçirilən tədbirdə bildirilib ki, Molla Məmmədli kəndinin qazlaşdırılması üçün işlər bir pilləli sistem əsasında aparılıb. Kəndə ümumi uzunluğu 8405 metr olan müxtəlif diametrli daşıyıcı və məhəllə daxili xətlər çəkilib. Kənddə 113 sayğac və pərdi tənzimləyici qurulub. Gülgəzli kəndində 140 abonentə mavi yanacağın verilməsi təmin edilib. Burada ümumi uzunluğu 4193 metr olan müxtəlif diametrli borulardan istifadə edilib. Kənddə 140 sayğac və fərdi tənzimləyici quraşdırılıb. Sərkarlar kəndində 70 abonent təbii qazın sevincini yaşayıb. Bu kəndin abonentlərinə mavi yanacağın verilməsi üçün 5400 müxtəlif diametrli politelin və ümumi uzunluğu 5409 metr olan metal daşıyıcı və məhəllə daxili borular çəkilib. Bu kənddə də abonentlərin hər birinin evində sayğac quraşdırılıb.